Ay qocalı, nə tez kəsdin üstümü, öz yükümü dağdan indirəm, verəm. Elə əzliyəm döyülmüş kimi səhərlər çırağı söndürəm, verəm. Bilirsən mi nədir qəlbin yandığı, oraya buraya çəkəm, verəm sandığı. Əlimlə qırdığım qozu fındığı indi çəkişdən də sındıram, verəm. Çırağım asılan oxallı gəvəm, gözümə dəydikcə üstəliyir qəm. Ata sarı baxıb balaca nəvəm, baba, ay baba mindir deyir, mindirəm verəm. Gözəl günlər gördüm cavan yaşında, bircə düyün görünmədi qaşında. Gözəl qızlar dövrə vurdu qarşımda, indi öz qarımı dindirəm verəm. Ay Nizami ömür keçdi nə isə, əl cəhənnəm, qorxuram ki baş əsə. Keyfimi, halımı soruşan kəsə cümləmi düz qurub, cümləmi düz qurub, qandıram verəm.